istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Studiyamız sizin vətəndaşlarınız. Bir şəhid və qazi ailələr sizinə sonuç açıldım. Sizi dinləməyə, problemlərinizi çözməyə, dərdinizə şərik olmağa həmişə hazırız. Məqsədimiz Ulu Öndərin, Prezident Cənab İlham Əliyevin hüquqi daxili və xarici siyasəti dəstəkləmək, eyni zamanda dövlətçilik prinsiplərinə xələl gətirən korrupsiya ilə məşğul olan məlumatları ifşa etmişdir. Bu gəmizin qonağı Şəhva Ana, bu isə Qəbələdən istəyir. Şəhva Ana yerli məmurlardan, bir sıra məmurlardan Qəbələ rayonundaki rəsmət səlahiyyətlərini tezbir yerinə yetkinlərin icra etmə məmurlardan şikayətçidir. Şəhva Ana ilə söhbətimiz mən deyərdim ki, Şəhva Ana çünki şikayətçidir. Cəmiyyətin aparıcı qüvvəsi olan məmurlardan şikayət edir bizə. İstəyirəm ki, Şəhva Ananın öz dilindən biz eşidək. Buyur Şəhva Ana, özünüzü təqdim edin əvvəlcə. Hardan gəlmişsiniz? Nə məqsədən gəlmişsiniz? Şikayətiniz nədən? Buyurun, Şəhva Ana, rayonumuzun Leytinat Kustaymaklarını təşkilatçı Leytinat Sahil Şirinoğlu anasıyla 2016-cı ildə mənim oğlum Afiyyə döyüşlərdim, şəhid olub. Dedim ki, mən onun başından kram alıb, gözlərim tutulub. Zəlifə Əliyev adına öz xəstəxanasında mayın olunur, 2016-cı ildə pensiya çıxmışıb. Mən dedim ki, pensiyanı bir istədim. Bu vaxta qədər almışıq. Bir təkrar mayın 24-də mayınlə gəlmişim. Orada komissiya sədri. Mən əvvəlcədən sənətimə baxdım. Hər şeyi yazdılar. Sənətlərimizi düzəltdilər. Elədilər ki, gedin ona. Yaxşı, sizin elə bir ki, pensiyonuz kəsilmiş. Biz de maşinizdir. Biz de uzun tanımıram. Komissiyanın sədri. Bizi elə bir ki, Qəbələ rayonundan pensiyaya çıkmışız. Yani orada muayeneye kadar ayrılmadan gönderdiler. Bir geldi yola, komisyeden geçenler her şey yakışıydı. Yarım saatten sonra yoldaşım çağırdı. Geçtim, yalvardım, yakardım. Başa düşürüm. Yani ki, ben bu kadar mağaz elettirdim. Elə xəstəyəm. Yani ki, üç tane qan xəstəsi, talasimiyyə nəbəm var. Çok əziyyət çəkilir. Biz əzab çəkilir. Mən bıçağı tam hazırladı, qafiyyə niyə getmirdim? Ona görə ki, mən... Deməli, oğlunuzdan şəhid olmalı, sadə şəhid olandan sonra sizin dərsə problemlər var. Mən hər şeyi ondan sonra... Yalnız nəyə qoymuşdu, probleminiz niyə? Onu bilirəm, yəni ki, yaddaşım yox. Düğünlər üçün gördüm, siz sabah görürsən, bir zaman anlatırsın. Yaddaşım da problemlərdir. Mən əsəb xəstəsiyəm. Bütün atdığım dərmanlar, hamısı əsəbimə, ürəyimə, başımda problemlər yaranır. Yəni ki, Her şey yok olup gelip sahilde. Bir tane ben mübarek kimi yaşıyorum. Ama azap çektim. Niye azap çektim? Ben öyle bir ki, bu balanın sizlerinden sonra her şeyi takmışam. Balanın sizlerinden hastalıklar takmışam. Bu insanlar başa düşmüyor ki, düğümlerim benim bu kula ihtiyacım var. Ben bir laf istirmeyeceğim düğümden sonra. Öyle ki, bahalı paltarlar alıp geliyordum. Ben karadan başka hiç istemedim. Ben ki, kestim, yalvardım, yakardım. Xəstəxanam başa kimin yanı dünən oldu. Orada komissiyanın sədrinin yanı. Yenə də başa düşmədilər ki, çox diaqnozu qanun axtarışı başqa yönəliyə bəstəyici yanımı çıxardırsın. Yəni ki, mən deməli, mağazı elətdim ki, bu 5 ildə mən bir az gözümdə rahatlıq əmələ gəlsin, mənim pensiyamı çatmalısın. Mən axı ölürəm, əlbət çəkirəm. Mən o dərmanları qəbul eləməsəm, yaşaya bilmirəm. Məni elə bil ki, heç nə rayonun mərkəzi xəstəxanadan, heç yox, sadır doktor öldü, neçə dəfələrdən getdim, yalvardım, yaxardım. Sadır həkim kimdir? Rayonumuzun baş həkimi. Baş həkimi. Baş həkimi. Müraciət elədim ki, kömək eləyim. Yəni ki, mənim pensiyamı kəsməyə qoymayın.
Ona göre ki bu aile özü üzerinde biliyorsunuz. Ve geçen hafta 5. günündür. Yani kabullarında oldu. Başlığında kabullar. Sağlık doktorunda. Yani ki yalvardım ki kömeğini yiyeyim. Ben 3 tane öldüm. Bahçe sizi kabul elədi. Bəli. Ne dedi size? Siz derdinizde ona deyelim. O doktora tavşırdı. Sağlık doktora. Bu meseleni həll edin. Ama ben sonradan sağlık doktordan telefonla danıştım. Dedim ki ay doktor. Ben inşallah görüyorum. Ona göre ki vəziyyətim burada. Yüreğim tersdirdi. Yani bu meseleni həll edin. Daha ki her şeyi başarırsınız. Bunu hamı bilir. Ne kadar şeyleri siz hiç hələsiniz 6 ay, ne kadar 3 ay, təmiz edilmiş. Deməli, mən 3 ay bu 3 tane balıya, hava uçurmalıyam, özüm daha... Şürey verməməsiz, su verməməsiz, dərmanlarını verməməsiz, bunlara... ata gözləməsiz. Yox, həftədə hələ, həftədə 5-ci kilo ət soğutma, ət edilməliyəm mən bunlara. Mən onu yenə normaldir. Ona görə ki, o uşaqlar onu yedirməsəm, bu şeyləri eləməsəm, qana düşürlər. Gərək onda, aydın kitabə gətirib bunlara qan durduramı. Ama bu şeyləri yedirəndə o qana düşünür, biraz elə bir ki, müalicələri yaxşı olur. Yani ben bu əziyyəti çekirəm. Niye beni böyle yola ilizə salırlar? Her cəhətdən heç bir qayğı görmüyüm. 2017-ci ildə bizi qeydiyyata götürürlər ki, evdən gəlirəm, sökülürəm kimisə bu canına 3 tane uşaq. Ev növbəsinə. Hə, onu bax, rayonun icra mavinin Arif deyil, icra mavinin. Arsamı yatırdım, yəni yaddaşım bildi qalmada. Yani bilmiyorum, alıb bu sənəti, elə bir ki, öz bir əmlakçıdır, başı qaçda qoyur, sənəti saxlayır. Mən də bilməmişəm. Sonradan mən əziyyət çəkirəm, gəlmişəm, sosial müdafiəyə getmişəm. Orada məclislər ki, ayana heç bir qeydiyyata götürməyiblər. Bilmişəm, nətər ki, bütün sənətləri yığıblar, hər şeyi götürüblər. Deyiblər. Ondan sonra gedəndən sonra 2021-ci ildə. Siz təkrar Arif müəllimə yaxınlaşdınız mı? Sosial müdafiəyə getdikdən sonra təkrar müəllimə yaxınlaşdınız. Məlum oldu ki, sizin özəyə götürməyiblər. O 2000'e yakınlaştı da ondan sonra. Yok, özüne yok. Mavilerine tanımlarlar. Bilmiyorum, hatasızsa bile çıkarttan tanımlarlar. En azından məlumat verir. Hı, məlumat. Neçin de verilmiş? Hem cirayen yok. Kim məlumat gibi şeyleri elmiyor. Yani ki, geçtim oraya. Dedim ki, belə, ondan sonra 2021-ci ildə yanvar ayının 31-ci bizim sənəsidir. Yine gelmişim sosial müdafiye. Mən 3 tane uşaqla gelip, kimisi kündümde kalacağım. Yani ki, bu uşaqlar ne istiyor? Təhsil uşaqlar, dağılır. Mən deyiləyəndə bir iki sürüyüm. Burada mı deyirlər ki, oradan sənəti düz vurmayıblar, özünüzün rayonunun icrası bu sənəti düzgün vursun, biz de sonra qeydiyyata getirir. Yani ki, her şeyi bu cümlədən edirlər, her şeyi. Adizə oğlumun anım günündə bir tədbir keçirsin, ona qoymurlar, icazı vermirlər. Her şey, her şey. Elə bil ki, bu şəhidləri yaddan çıxartmaqdan ötərəlləşirlər. Amma mən balamı yaşatmaqdan ötərəm pensiyalistlər. Aynı mən sabah yok bilimlerim, elə bir geçib Qax rayonunda kitabın küçük təyinatlar, kitabın təqdimatlar, Balakəndə var, sonra Oğuzda var. Yani mən bu şeylərdən sərim, mən geyib qapı-qapı düşüb kiməsə əl açmalıyam ki, mən harasa gedirəm, mənə olmaz, yırmaz, pul verin. Mənim inə dərmanım, mənim yaşadan Parizdir, bayramdır, müşvetdir, xəyaldır. Yani ki, mənim bax, dünənki gündə onlar səhər-səhər gəlir, götürür, aparır, mayinə elətdirir, düyümlərini, mənə reçetlərini mağazan çatdırırlar. Yani ki, bu uşaqlar edilir. Mən dövlətdən... O adlarınızı saydığınız kimlərdir? Könüllü. Könüllü eləyən uşaqlardır. Yani ki, onlar könüllü, şəhidə dəyər verən oğullardır. Vətənin qeyrətdə oğullardır. Sözümdən belə çıxır ki, Şəhlana danışdıqlarına belə məlum olur ki, hansı ki, o vəsət səlahiyyətləri daxilindədir. Bir şəhid anasına qarşı göstərmək, onun problemlərini həll eləmək. Ona mənəvi dəstək olmaq, bunları öhdəsinə götürən, o vəzifəyə sahib olub, bunları öhdəliyə götürənlər kənarda qalıblar, amma sıradan bir xalqın içərisinə çıxan könüllülər, könüllülər dəstəkdirlər. Onun müalicəsinə, reseptinə, həkimə getməyinə, hətta... İki aydan bir həyəm var, onlar mənə gətirdilər, mayinə, mağazanı alıb, hamısını göz verib. Maşınla öldürdülər, Qəbələdən, qapıdan götürdülər, gətirdilər, xəstəxana aradılar, gəldirirlər, aparırlar. Yəni ki, dövlətdən heçini görmür. Hamısı da gördüklərində, hamısı gedirəm, bir iki məbun edirlər, onu edirlər, heç nə edirlər, yalan edir. Adicə bax, bu oruçluq bayramında biri qapımızı döyüb, deməli ki, nə icradan, nə kəndimizin bələcətlə. Ala, bu 5 kilo onu gətirmişəm, sən oğluna etan bişir. Heç nə. Sizin danışığınızda, siz əslində öz problemi ilə bağlı gəlmişdiniz. Sizin o əlindir təqaliyyəsi, onunla bağlı müraciət eləmişdiniz bizə. Amma söhbət əsasında belə məlum olur ki, əslində Qəbələ rayonunda
Mən indi sizin təsavvurunuzda deyirəm ki, yəqin ki, o biri şəhidlərdən, biz onlar bizə müraciət eləmiyiz, əlimizdə fakt yoxdur, amma sizin danışığınızdan məlum olur ki, o rayonda şəhidlərə ödəy münasibət var, şəhid ailələrinə ödəy münasibət var, qazilərə ödəy münasibət var. Onların əziyyətini, onların o fədakarlığını dəyərləndirmirlər. Axı şəhidlik cəsarətin ən ali zirvəsidir. Biz buna dəyər verməliyik, şəhid olan, haqq yolunu ucalan oğullarımız. Qardaşlarımızın ruhu qarşısında baş əyməliyik. Onların ailələrinə arxa dayaq, mənəvi dəstək olmalıdır. Amma göründüyü kimi Qəbələr rayonunda vəziyyət tamamilə başqadır. Çox ödəy münasibət var. Şəhval məhz, siz kimə müraciət eləmək istəyirsiniz? Baxın, bizim deməli, səlahiyyətimiz bu qədərdir. Biz sizin dərdinizi bilmirik, problemlərinizin həlli üçün biz sizə etir vaxt ayrılır. Sizin söhbətinizi biz burada işıqlandırırız. Hər kəs sizi buradan eşidir, dinləyir. İndi siz kimə lazımdır? Mən müraciət edəyim, İrvan xanıma. Qeyrəti olan bütün balalara müraciət edəyim ki, mən köməkli qeyrətimə. Mən pensiyanı alım. Ona görə ki, pensiyaya mənim ehtiyacım var. Mən əzab çəkirəm, mənim ehtiyacım var. Yəni ki, mən bugünkü gündə sahil, mən balamın ayağına pingvin deyilmiş mənim yana göndərmişdim. Yəni ki, soğutma qartoqdan baxmışsın, amma heç kimin qapısına getməmişəm, heç bir dövlət qapısına nə bir idarəni döyməmişdim. Amma indi mən məcburam, mən balaya baxmışdım ki, bunun bəhrəsini görüm. Bugünkü gündə mən heç bu travmanda, bəlkə də mənim balam şəhid olmasaydı, mən bu travmanda almayacaqdım, bu vəziyyətə düşməyəcəkdim, bu xəstəlikləri saxlayacaqdım. Yəni ki, çox əziyyət çəkdim. Yoldaşım da təəssüflətdir. Heç qapıdan çölə bir kənddə gəlin bir adamdan sonra, çünki sahil şəhid olundan sonra ətrəfi düzünün atasını bir qapıdan, bir cingədən görmüşsün. Heç yana bu adam getmir. Yəni ki, bizim ailəmiz əziyyət çəkir. 3 dənə xəstə bala, özüm də bu vəziyyətdə, yoldaşım bu vəziyyətdə. Mənim bir dənə istədiyim, Mehriban xanıma müraciət edirəm ki, mənim bu qan xəstəsi nəvələrimə kömək olsunlar. Bunları bir müayinə, malizə eləsdirməyə, mənə köməkli eləsinlər. Bunların müayinəsi Türkiyədə olunmalıdır. Yəni ki, heç yana, bir şey yoxdur. Hara gedirsən, hamısı yola verirlər. Dövləti, millətin gözündən salmaqdan ötürürlər. Ona görə ki, nə olsun ki, prezident fərman vermişdi ki, 2017-ci ildə bütün şəhid ailələrinə bu şey, ev nə olur. Niyə o sənəti sən götürüb başını qarşıda qoyub, vəzifini de oturmuşsan solda, sahil kimi oğulların, balaların, şəhidlərin qanı baxasına. Sən o vəzifini yerinə yetirib, onu yerinə göndərmiydin. Yəni ki, sən işini icra edirdin, niyə saxlayırdın orada hamısını? Hər şey bu cümlədən. Doğru deyir ki, Şəhla ana. Baxın, Şəhla ana da bunu vurguladı. Deməli, Qəbələr rayonu ərazisindəki, Qəbələr rayonundakı məmurlar və vəzifə səlahiyyətləri olan şəxslərin hərəkətləri, davranışları xalqla, dövlət arasında intiqa yaradır. Dövləti xalqın gözündən salmağa çalışır. Halbuki, Cənab Prezident İlham Əliyevin bu öncə Heydər Əliyevin yetdiyi siyasət ancaq xalqın dirçəlişi naminədir. Bizim yaxşı yaşamağımız üçündür, ölkənin rifahı naminədir. Amma Qəbələr rayonunda vəziyyət gördüyünüz kimi tamam fərqlidir, başqa cürdür. Şəhvə ana sözünü dedi, buradan lazımı orqanlara, lazımı şəxslərə edən başda Prezident İlham Əliyev, Birinci Xanım Mehriban xanım Əliyev, eyni zamanda səlahiyyəti çatan, hüququ çatan bütün şəxslərə o xasiyyətini çatdırır. O, pozulmuş hüquqların dərfasını istəyir. Bu anaya kömək lazımdır. 3 dənə xəstə nəvəsi var, talisin yəfəsində əziyyət çəkirlər. Ana özü gözlərindən deməli, əziyyət çəkir, gözləri yaxşı görmür. Təqaidini kəsdirlər. Maddi rifan çox aşağı vəziyyətdir. Deməli, hər kəsdən rica edirəm bu ayıya kömək olsun. Onları dəstək, onların ən birinci hüquqlarının bozulmasının qarşısını alır. Bir də prezidentimizdən xahiş edirəm ki, bizim kəndin üstünü salınan körpüyə necə dəfələrdən müraciət edəmişəm ki, sahil şirin olun, adım versinlər. Ona xahiş edirəm ki, ayın ilgisində sahilin altındır, bu körpü sahilin altı olsun. Yəni ki, mən bunu istəyirəm, nə istəyirəm ki, heç istəmirəm, bu dünyadan heç istəmirəm.
balamı yaşatmam istəyirəm. Balamın üçün salınır bütün şəhidlərin. Yəni ki, bütün şəhidlərin adı yaşamalıdır. Deməli, ana nə istəyir? Canını, qanını, cavanını, gəncliyini, bütün arzularını vətən yolunda şəhid olan, deyən, şəhid olan, fəda edilən evlatının adını Qəbələr ərazisində tikilən bir körpünün adında əbədiləşdirməsini istəyir. Məncə bu elə də böyük, elə də dəbdəbəli bir arzu deyil. Bu bir ananın təsəllisidir. Bu həm də təkcə sahilin yox, eyni zamanda bütün şəhidlərin adlarına, onların xatirəsinə olan böyük hörmət, ehtiram ifadəsi ola bilər. Allah bütün şəhidlərimizə rəhmət etsin, onların ruhu qarşısında baş verir.